Ha. Bir sakla diyorum bunu, sakla. Sakladım naybe. Ay bılar! Bakıda Lexus markalı avtomobili ilə motosikletçini döyən məmur Sultan Dadaşov saxlanılıb. Qaynar İnfonun hüquq mühafizə orqanlarından əldə etdiyi məlumata görə, məhkəmənin qərarı ilə Sultan Tofiq oğlu Dadaşov 25 sutka həbs edilib. Qeyd edək ki, 25 apreldə Bakıda Lexus markalı 10VX707 dövlət nişanlı avtomobilin sürücüsünün motosiklet sürücüsünü vurmasını və təhqir etməsini əks etdirən görüntülər yayılıb. Hadisə Mətbuat Prospekti qeyd alınıb. Belə ki, motosiklet sürücüsü avtomobil sürücüsünə yola görə reaksiya verib, bundan hirslənən avtomobilin sürücüsü motosikleti dayandırıb. Görüntülərdə Lexus'un sürücüsü avtomobillə motosiklet sürücüsünün ayağının üstündən kesdiyi görünür. Daha sonra maşından düşərək ona hücum edir və nalayiq sözlər işlədir. Sultan Dadaşov əvvəllər Prezident Sarayının təminat şöbəsinin müdiri olub. Qafqaz İnfo xəbər verir ki, o 2022-ci ilin əvvəlində vəzifəsindən azad olunaraq Prezidentin İşlər İdarəsində inzibati xarakterli sıravi işə keçirilib. Aral, bu qol qoldatmayın əbələ, bax. Bax, bu görüntülərdə hamısı var məndə, göstərəcəm sənə sonra. Bax.